Qazi və şəhid ailələrinə dəstək məqsədi ilə Məşğulluq Marafonu adlı layihəyə start verilib. Qəhrəmanlarımızın məşğulluğuna birgə dəstək olaq. Devizi altında keçirilən yeni kampaniya çərçivəsində şəhid ailələri və qazilər işlə təmin olunacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Agentliyinin keçirdiyi mətbuat konfransında bildirilib. Qeyd olunub ki, marafona qoşulmaq istəyən işə götürən Dövlət Məşğulluq Agentliyinin saytına daxil olub vakansiyaları layihələr məşğulluq marafonu linkinə göndərə bilərlər. İş üçün müraciət edən şəhid ailələri və qazilər isə yerli məşğulluq mərkəzlərinə getməlidirlər. Məşğulluq mərkəzində də bu şəxslər deməli qeydiyyata alınarkən məşğulluq haqqında qanun tələblərinə uyğun olaraq bunlar əmək qabiliyyətli yaşda olmalıdırlar. Yəni bu deməkdir ki, bunların yaşı deməli 65-ə qədərdirsə, biz bunların işlə təminatı məsələsinə, yəni bu proqram çərçivəsində baxa biləcəyik. Heç bir halda bu işə götürənlərə münasibətdə icbari bir tədbir kimi hesab olunmamalıdır. Bu məlumatlar məşğulluq deməli yerli məşğulluq deməli filiallarına deməli çatdırılacaq bu vakansiyalar və məşğulluq deməli yerli məşğulluq filiallarında qeydiyyatda olan bu kateqoriyada olan şəxslərimiz, yəni şəhid ailə üzvü və deməli vətən müharibəsində yaralanmış qazilərimiz haqqında məlumatlar işə götürənlərlə birlikdə təhlil olunacaq və işə götürənlərin tələblərinə cavab verən, yəni həmin peşə üzrə, ixtisas üzrə tələblərinə cavab verən qazilərimiz və şəhid ailə üzvlərinin həmin boş iş yerlərində deməli işlə təminatı məsələsinə baxılacaqdır. Yəni burada bilavasitə sosial məsuliyyətin bölüşdürülməsi prinsipi əsas götürüləcək, işə götürənlərlə əməkdaşlıq, bərabər hüquqlu əməkdaşlıq əsas götürüləcək. Nazir müavininin sözlərinə görə qazi və şəhid ailəsi üzvlərini işə götürənlər mükafatlandırılacaq. Onların cəmiyyətdə tanıdılması həyata keçiriləcək və növbəti dövrlərdə bu proqram genişləndiriləcək. Bu kateqoriyada olan şəxslərin məşğulluğunu tək dövlətin üzərinə qoymaq, yəni bir qədər düz olmazdır. Bu prosesə bizim işə götürənlər də qoşulmalıdır. Və buradan mən bir daha fürsətdən istifadə eləyərək işə götürənlərə müraciət eləmək istəyirəm ki, aktiv olsunlar və deməli bizə bu qələbəni qazandıran deməli şəhid ailə üzvlərimizin və deməli müharibədə hərbi əməliyyatlar zamanı yaralanmış qəhrəman qazilərimizin məşğulluğuna öz dəstəklərini göstərsinlər. Qeyd edək ki, həssas qrupa aid olanlar üçün müxtəlif proqramlar həyata keçirilib. Təkcə postmüharibə dövründə 23 mindən çox şəxsə 32 minə yaxın xidmət təklif edilib. Son aylarda şəhid ailəsi və qazilərin məşğulluq məsələlərinin həll olunması istiqamətində 6400-dən çox şəxs aktiv məşğulluq proqramına cəlb olunub. Onlardan 5000-ədək şəxsin özünə məşğulluq proqramı çərçivəsində kiçik biznes sahələri yaradılıb. 1400-dən çox şəhid ailəsi və hərbi əməliyyatlar zamanı yaralanan qazilər isə müxtəlif işlərə cəlb olunub.